dizlərin çələngini sevirəm. Mən çıxmağa təpə yox, uca dağ istəyirəm. Ağlasan hönkür ağla, gülsən qəhqəhə çək gül. Ağlasan da gülsən də tamam, doysun qoy könül. Həyatı həyat kimi yaşamaq istəyirəm. İnsan doğrudan da həyatı həyat kimi yaşamaq istəyir. Ürəyində ucu bucağı görünməyən sonsuz bir eşq daşıyanda. Səni görməyə yaradıcılığı çox şaxəlidir, maşallah olsun. Yəni, konkret metod mövzu çərçivəsində deyil. Yazıcının fikrinə görə oxucusu olan yazar xoşbəxtdir. Ona görə ki, ədəbiyyat var olmaq deməkdir. Bu varın içində də sən olan və olmayan zamanlarda da əbədi yaşarsan. Bəli, ürəyə qəlbi həmişə Azərbaycanla döyünən ədalətin və haqqın carçısı, əqidəsinə sadiq silahdaş, millət vəkili, yazıcı dramaturq Hüseyin Bala Mirələmov. Mən böyük məmnuniyyətlə gəldim bura. İkinci onu deyim ki, siz bilirsiniz ki, bugün çok tutkun bir payız günü deyil, hava tutkun deyil. Yaratı insanların bu biraz belə hava sevilir. Biraz da yağış çiliyir, tutkun bir gün deyil. Ama doğrudan da Nəzakət xanımın o mahnısından sonra ben bilirim ki, herkesin o cümleden sizi ve benim yüreğimde bir ışık, bir nur doğdu. Doğrudan deyirəm. Yani təmiz o havanın yarattığı ovqat silindi, getdi və söhbət eləməyə hazıram. Necə bilirsiniz, yazıcı siz yazar olarak sizden gedir söhbətə, zamanın axarını dəyişməyə qadirdir mi? Heç kəs onu dəyişə bilməz. Sadəcə olaraq, hər bir kəs zamanın axarında öz mövqeyini dəyişə bilər. Nə qədər oxusaq da və nə qədər yazsaq da, çox vaxt nəyə bilmirik? Biz ümumiyyətlə həyatı bilmirik. Həyatı olduğu kimi heç-heç dərk edə bilmir. Hər birimizin yaddaşı var. Allah bizi heç bir vədə yaddaşımızı itirməsin. Mən həmişə onu arzu edirəm ki, ağlımızı itirməsin birinci növbədə. Mənim yaddaşım mənim hansı simamı əks etdirir, Hüseyin Bala müəllim? Yaddaş insanın özüdür, insanın həyatıdır, onun mənəviyyatıdır, onun o gələcəyidir, onun keçmişidir. Yaddaş olmasa insan heç nədir. Təmənna et gülüm, verirəm yolunda nəqdi canım var. Əgər bülbül deyilsən, ondan artıq min fəlanım var. Hansı illərdə Cənab Prezidentin təşəbbüsü ilə Hüseyin Bala müəllim əməkdar mühəndis adı da verildi. Bəli. Əslində siz ixtisasca mühəndis. Bəli, ixtisasca mühəndis. Üstəgəl ədəbiyyat, fərqli sahələr. Amma Dostoyevski də mühəndis olub mənim oxuduğum bildiyim qədərilə. Çox adamlar, Çexov da həkim olub. Çingiz Aytmatov başqa bir kənd sərbatçısı olub. Sizin çox yaxın dostunuz. Onun xatirələrində oxudum Hüseyin Bala müəllim. Mən həmişə müsbət enerji alıram. Yeri gəlmişkən siz Çexov dediniz, mən söhbətlərin birində qulaq şahidiyəm. Çexovdan jurnalistlərdən biri bu sual verib ki, hansı peşədə daha çox özünüzü tapırsınız deyə? Deyir ədəbiyyatda. O, gör müqayisəni necə aparır, mən çox üzr istəyərək bu ifadəni deyirəm. Deyir ki, mən mühəndisliyə, yəni həyat yoldaşım, həyat yoldaşıma baxdığım kimi baxıram o sənətimə, amma yazıçılıq mənim sevgilimdir. Sevdiyimdir. Çox gözəl, çox gözəl deyim. Deməli, siz də bu fikirdəsiniz, Simbol mənim. Yaxşı, get. Bizi xəfəyə salmıyım bəli. Cəmalın ay balam, məhəbbət əyəş gələ. Siz
yazar olarak zaman həddini aradan kaldırmakla bu tarixi romanları yazarken hansı özelliklere nail olursunuz? Deyir, eğer sən keçmişə güllə atsan, gələcək sənə top atar. Top atar. Aha, biz, bizim gələcəyimizin bazisi, bizim gələcəyimizin bazası keçmişdir. Eğer biz keçmişi unutsaq, dəyərlərimizi biz yaddan çıxarsaq, biz igid oğullarımızı, biz milli adət ənənələrimizi yaddan çıxarsaq, gələcəkdə bizim üçün heç bir baza, o əsasdır, binanın özürlüdür keçmiş. Yağış Lənkərandan düzdür, oxuyanlar açıq. Yox, nə daxili var? Söhbət Lənkərandan, Şəkidən, Qarabağdan gelmir ki. Söhbət o musiqinin insana təsirindən gedir. Onu demək istəmirdim. Nə demək istəmirdim? Səs var. Orada da var. Sizdə var mı? Məndə yox deyir. Mən sizdən danışıram. Mən o mənada deyir, Lənkərandan oxuyanlar açıq. Məndə səs yox. Gələk əsas məsələyə. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, mənimlə razılaşacaqsınız ki, hal-hazırda parlament canlı bir orqanizmdir. Ölkəmizin beyin mərkəzidir. Əlbəttə ki, parlamentdə, Milli Məclisdə il boyu müxtəlif məsələlər müzakirə olunur. Onlardan qəbul olunan da var, olmayan da var. Hal-hazırda həm söhbətimiz Millət Vəkili Süleymanbala Miraləmovun ictimai-siyasi fəaliyyətindən də istəyirəm bir balaca danışaq. Maşallah olsun, aktivdir, göz qabağındadır. Mən nəyə toxunmaq istəyirəm, Süleymanbala müəllim? Son dövrlər, bəlkə də son bu bir ildə deyim, sizin ürəyinizcə olan qəbul olunan bir məsələ barəsində istəyirəm ki, siz söhbət açasınız. Siz soruşursa ya ümumiyyətlə mən ümumiyyətlə deməliyəm. Ümumiyyətlə soru, bəli, buyurun. Ola, doğrudan da mənim konkret deyim... Ürəyinizdən xəbər verən... Sizə mən deyim də konkret olaraq... Qəbul olunan bir məsələdən danışaq. Konkret sizə deyim ki, qəbul olunmuş bütün qanunlar, həyatı qanunlardır, qlobal qanunlardır. Yəni o qanunlar hamısı insanlığa, bizim Azərbaycan xalqına xidmət edən qanunlardır. Amma ürəyimdən bircə, ən bircə deyəndə yəni, hamısı yaxşıdır, onları biz qəbul edirik. Amma ən ümdəsi orada rəhim, orada bağışlanmaq, orada əf. Bizim cənab prezidentin, deməli, bizim Milli Məclisə göndərdiyi qanun layihəsidir əf haqqında. Bizim Milli Məclis onu böyük qələbəyib, səs çox, belə də yekdilliklə demək olar ki, bütün deputatlar səs verdi, cəza çəkmə müəssisələrində, həyatda səhv etmiş insanlar olur da, o insanların əfi, onların bağışlanması, onların azadlığa buraxılması mənim üçün daha önəmlidir. Çünki mən hesab edirəm ki, bütün insanlar rəhm eləməlidir, bağışlanmağı bacarmalıdır. Bizim möhtərəm prezidentimiz bu qanun layihəsini göndərdi, biz də onu dəstəklədik və insanları buraxdılar azadlığa. Və güman edirəm ki, adamlar... Bir də səhv eləməsinlər və eləməzlər. Mən səhv eləmirəmsə, bu ildə iki dəfə bu hal gerçək olur. Bəli, bir yeni il, bir dəfə Mehriban xanım Allah yəni təqdim eləmişdi, bir dəfə də cənab prezident. Nə gözəl. Həm daxilən, həm ruhən, cismən, həmişə azad olaq, onu arzuluyuram mən. Süleymanbala müəllim, mən istəyirəm ki, yenə gələk sizin əsərlərə. Biz az əvvəl siz Qarabağa toxundunuz. Mən bilirəm ki, siz Qarabağ haqqında 15-dən çox əsər yazmışam, bəli. Mən amma burada hansı əsərinizdən istəyirəm danışaq? Hə, yenə Xəcalətə gələk. Xəcalət Xəcalətin sonunda belə bir sonluğu doğrudan çox dəhşətli. Bilməm, siz baxmamısınız, baxmamısınız, yoxmusunuz. Mütləq baxın, çox xahiş edirəm. Əsərin sonu, tamaşanın sonu belə deyək, ulartı səsi ilə bitir. Qorxmayın mənim əzizlərim. Mənim hələ ölmək fikrim yoxdur. Nə qədər ki biz Qarabağı azad eləməmişik, bizim heç birimizin ölməyə ixtiyarımız yoxdur. Onu yalnız bırak. İndi isə seçin. O sizi gözləyən xoşbəxt, firavan həyat. Bu isə mən sabahdan qul bazarına çıxacaq vətən. Ürəyi sinəsindən Qarabağ ilə bərabər qoparılıb çıxarılmış vətən.
kurdun, hə, canavar səsi, yəni belə deyək də türkün müfik təfəkküründən doğan bir səsdir. Yəni bu da o anlama gəlir ki, hələ heç nə bitməyib. Bəlkə də ondan başqa da. Sonda bu bir nişan, bu bir qələbənin gözəlliyi. Bəli, həm o deyil, bir ulartı, bir uzaq bir, nə bilim, bir səda. Uzaq bir səda. Həm də ki mən göstərmək istəyirəm ki, bu adizə qurt ermənilərin vəhşiliyi qarşısında dəhşətə gəlir. Qurt öz, orada deyirəm ki, ağız atır öz sinəsindən bir cəngə tük koparır və yortur o təpənin başında. Çox dəhşətli bir mənzərədir. Və vətənin və özünün canlı olmadığı, bütün hamısı meyit, hər tərəf meyitdir də, Xocalı əhvalatıdır. Və üzünü tür göyə bir dəhşətli bir uraltı səsi ilə uluyur və sanki insanlara deyir ki, belə vəhşilik, belə zülm olmaz. İnsanlığa qarşı belə cinayət olmaz. Sizi inandırım ki, faşistlər belə eləməmişlər. Doğrudur. Ümumiyyətlə, bu Qarabağ mövzusunda yazılan əsərlər düzdür. Həmişə bu fikir gerçəkdir ki, istisdə əsərləri yazmaq olur. Müəyyən bir dövr, zaman keçmir adam. Və elə gəlir ki, müəyyən qədər o illər də keçib, öz üçün də deyib. Amma bugün qələm, Seymola mənim, süngiyə çevrilə bilirmi? Bəs elə, yəni, əslində o yazılardan həm də biz... Bəs elə, qələm ovad süngiyə çevrilir ki, onu istisdə yazasan. Ovad qələm süngünə vəzirilir ya, 50 ildən sonra, 100 ildən sonra, torpaqlarımız azad olunandan sonra Qarabağ haqqında yazmağa mən hesab edirəm boş. Mənası deyil. Onda Qarabağ romanı yazmaq lazımdır. Amma onlar istisdə, mənim yazdığım əsərlər, hamısı o hadisələr olanda, təzə olanda. Çünki mən özüm xidməti işimdən bağlı bir ayın 20 günlük Qarabağda olurdum. O, hansı bölgələrində? Elə bütün də o Xankəndi başda olmağına göy o vaxt bir idarə etmə yaratmışlar orada. Volski deyilən bir Rus orada güya idarə edirdi. Güya Azərbaycanlılara kömək edirdi. Əslində ermənilərə kömək edirdi. Mən də Bakıda işləyirdim məsul vəzifədə. Mən gedirdim ora, yanacaqla bağlı, benzinlə, neftlə bağlı gedirdim ora, iştirak edirdim. Və mən hər yeri gəzirdim, bizim Azərbaycanlı kətlərini. Və inandırım sizi ki... Bəlkə yanan qar da elə o dövrləri məhsuldur. Yanan qar partizan, çünki orada çox dəhşətli bir yanan qar partizan hərəkatı. Yəni mən orada, mən çox təəccüb edirəm ki, artıq müharibə gedir Neseylidə, müharibə şəraitində yaşayırıq ki, Azərbaycanda Qarabağ döyüşlərində, Qarabağ müharibəsində partizan hərəkəti yaram. Mən o romanı yazdım ki və Qabil rəhmətlik televizyonda bizə çıxış elədi dedi ki. Bizim xalçalarımız ürəyimdən tikan çıxardı deyirdi. Hə, dedi və ürəyimdən çıxardı. Orada dedi ki, çox sağ olsun ki, ilk partizan müharibəsinin obrazını yaradıb orada və mən orada yəqin oxumuşsunuz o romanı bilirsiniz. Və mən orada həm partizan müharibəsinə yerdə önəm vermişəm, həm də ki orada ayrı-ayrı obrazlar, xarakterlər, ermənilər, biz. Yəni bizim xalqın böyüklüyü, onların... Nə qədər kiçik və cılız olmaqları. Onlar bizim qarşımızda, bizim mənəviyyatın qarşısında onlar nə qədər kiçik, nə qədər cılız, nə qədər vəhşi adamlardır. O romanda çalışmışam, onları göstərim. Sizin hansı əsəriniz idi bizim xalq şairimiz Bəxtər Babzadə xatirələrində yazırdı ki, göz yaşlarım imkan vermədi ki, bu əsəri axıra qədər oxuyub. Biz Qarabağdan danışdıq, Nəzakət xanım özü də Qarabağda doğulub, boya başa çatıb, Ağdam rayonunda. Hansı özündə yoxsa? Yox, kəndində, Əlmədətli kəndində anadan olmuşam. Yəni orada... Gedib gəlirsiniz, ümumiyyətlə, Nəzakət xanım. İndi gedib gəlişiniz var. Yəni, Ağdamın alınmayan kəndləri də var Ağdamın hal-hazırda. Yəni, burada olan kəndlərdə olan hansı yaşayış. Tədbirlərlə bağlı olanda gedirəm, amma belə... Belə necə xatırlanır sizin üçün? Bugün doğrudan da bayaq az əvvəl yaddaş dedi, yaxşı yaddaş var, onun vasitəsilə bir balaca insan özünü ovuda bilir. İnsan o təmiz olan beyni ondan sonra. Mən həmişə deyirəm ki,